Qaldarlar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə Bakı şəhəri Nərmanov rayonunda mənzildə bir nəfərin bağlı qapı arxasında köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Dərhal ünvana xilas edicilər yollanıb. Mənzilin qapısı xüsusi alətlər vasitəsilə açılıb. Mənzilə baxış zamanı xilas edicilər orada meyit aşkar ediblər. Araşdırmalar zamanı məlum olub ki, ölən şəxs ev sahibi 74 yaşlı Dilarə Əkbərovadır. Meyit müayinə olunması üçün məhkəmə tibbi ekspertizaya göndərilib. Dilarə Əkbərovanın hansı səbəbdən dünyasını dəyişdiyi ekspertlərin rəyindən sonra məlum olacaq. Faktla əlaqədar araşdırmalara başlanılıb. Bakıda qadın dəm qazından zəhərlənərək ölüb. Daxili İşlər Nazirliyinin məlumatına görə Yasamal rayonunda yaşayan Pinar Məmmədov evində dəm qazından zəhərlənərək dünyasını dəyişib. Faktla bağlı artıq araşdırma aparırlar. Yüksək sürət və sürücü diqqətsizliyi yol qəzası ilə nəticələnən piyada vurmalar Lənkəran və Bakıda baş verib.